Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bugün qanunsuz erməni silahlı qruplaşmaları Ağdamda Azərzəylə əməkdaşına atəş açıb. Sosial şəbəkələrdə yayılan məlumatlara görə hadisə bugün Ağdamın işğaldan azad edilmiş 7 Xırman adlanan ərazisində qeyd alınıb. Belə ki, ərazidə peşə fəaliyyəti ilə məşğul olan 1993-cü il təvəllüdlü Bakı şəhər sakini rəhimli Anar Məhəmməd oğlu erməni silahlıları tərəfindən atəşə tutulub. Nəticədə o qolundan güllü yarası alıb, yaralı xəstəxanaya çatdırılıb. Onun həyatı təhlükəsinin olmadığı bildirilib, Allah şəfa versin, amin.